Salam, biyoloji dersine hoş geldiniz. Bugünkü dersimizde sinir sisteminin test izahı var. Bütün bölümlerini hamsını birden izah etmesem de hisse hisse bu bölümlerin bütün suallarını izah etmeyi düşünüyorum. Başlayalım. Demeli 68 nömrəli sualdan başlayalım. Ne için insanda hər iki neyronların aksonları boz madde əmələ gəlməsində iştirak etmir? Əzbərə sualdır. Elə nəzəri hissəsini deyim. Biz bilirik ki, neyronun iki növ çıxıntısı olur. Dendritlər və aksonlar. Dendritlər qısa çıxıntılardır adətən və boz maddənin əmələ gəlməsində iştirak edir cisimlə dendritlər. Aksonlar isə uzun çıxıntılardır və üzəri miyelin qişaylı örtülü olur. Ağ maddə əmələ gəlməsində iştirak edir. Burada ilə Y variantımızda neyronların uzun çıxıntıları adətən miyelin qatı ilə örtüldüyü üçün bəli, elə cavabımız bu olur. Sonra hansı refleks qövsləri orta beyindən keçir? Bir bura qayıdım. Demə burada digər variantları niyə oxumuram? Çünki variantlar uzundur. Bir də cavabımız deyil deyə vaxt getməsin deyə oxumuram onları. Refleks qövsləri orta beyindən keçir. Orta beyindən biz bilirik ki, səmt refleksləri, ondan sonra əzələ tonusu, gərginliyi, bunlar idarə olunur. Baxaq, görməni səmtləşdirmə refleksi, bəli səmt bura aiddir. Çeynəmə bura aid deyil, beyin körpüsüdür. Asqırma uzun sol beyindir. Eşitmə səmt, bəli bura aiddir. Öskürmə uzun sol beyin bura aid deyil. Deməli, 1 ilə 4 olmuş oldu. Deməli, 40 min neyronun ətrafında neçə peyk hüceyrəsi yerləşir? Deməli, biz bilirik ki, bir neyrona 10 peyk hüceyrəsi düşür. Yəni, peyk hüceyrə sayı neyrondan 10 dəfə çoxdur. Ona görə 40 mindən 10 dəfə çox olar 400 min. Sonra sinir toxumasının 4400 hüceyrədən təşkil olmuş bir hissəsinə təxminən neçə neyron olar? Bir ağ lövhə açın. Deməli, biz bilirik ki, sinir toxuma hüceyrələri bərabərdir neyron plus peyk hüceyrələri. Burada minimumla götürdüyümüz zaman bir neyrona dedik 10 dəfə çox peyk hüceyrəsi var. Bunların cəmi eləyir 11 eləmiş oldu. Bizə də verib şərtdə 44.000, daha doğrusu 4400. Buna x qədər neyron düşər. Biz bilirik ki, x-imiz olacaq 4400-ü 11-ə böldüyümüz zaman elə 400 alınmış olur. Bəli, deməli bizim cavabımız qayıdaq. Bizim cavabımız oldu. Hardaydı? 400 A variantı. Sinir toxumasında 400 akson varsa, peyk hüceyrə sayı akson sayı neyron sayına bərabərdir. Ona görə burada 400 dənə neyron var deməkdir. Peyk hüceyrə sayı ondan 10 dəfə çox olduğuna görə 400-dən 10 dəfə çox olmuş olur 4000. 5200 peyk hüceyrəsinə qədər neyron düşür. Biz bildik ki, peyk hüceyrə sayı neyrondan 10 dəfə çoxdur. Bunu 10-a böldüyümüz zaman 520 bizim peyk hüceyrə, daha doğrusu neyron sayımız oldu. Böyük yarım kürələr qabığında saxlanılan neyronların maksimum miqdarını nəzərə alsaq, yarım kürələr qabığında neyronlar olur 12 və yaxud 18 milyard. İndi maksimum deyirsə 18 milyard. Bir yarım kürənin qabığını peyk hüceyrələri miqdarı. Peyk hüceyrənin miqdarı, deməli, bir yarım kürə dediyinə görə biz yarını götürəcəyik. 180 normal idi, çünki peyk hüceyrə neyronlar 10 dəfə çoxdur. Bunun yarısı, yəni bir yarım kürə olacaqdır 90 milyard. Sonra sinir toxuma hüceyrələri neçə faizi neyronlar təşkil edir? Yenə həmin o ağ lövhəmizə qayıdaq. Biz dedik ki, 11 sinir toxuma hüceyrəsi olanda bir neyron olursa orada, o zaman 11 100%-dirsə, 1 x% olmuş olacaqdır. Buradan da 11-i biz böləcəyik, daha doğrusu, 1-i 100-ə vuracaq, yəni 100 bölünsün 11. Buradan təqribi 9 alınmış olacaq. Təqribi cavabımız olur 9. Aha, bu özəl dəfə başa qayıdır. Deməli, oldu bu 9%. İndi növbəti sualda isə bizdən peyk hüceyrələrin faizini istəyir. Biz bilirik ki, 9%
sinir nöronlardısa o zaman 91 faizde P hücreleri olar. Ya da biz bunu böyle deleyebilirdik. Yine 11 100 faizdirse o zaman normalde 10 P hücreleri olursa bu x kadar. Buradan da tegribi 91 alınacaktır. Sonra insanda baş beyin sol yarım küre kabığında minimum neçə nöron olar? Aha, minimum deyir, biz normalde bilirik 12-18 milyard kabıqda nöron oldu. Bunun minimum dediğine göre biz 12'ni götürecek ve sol yarım küre dediğine göre bunun yarısı 6 milyar olacak. Sinir tokması müəyyən bir hissəsinə 6600 sinir hücrəsi seçiyorsa akson sayı, yəni nöron sayını artıq həll eləmeyeyim. Çünki biz bildik ki 11'e 1 düşürsə 6600 ile 11'e böldüyümüz zaman 600 nöron 600 dənə dolayısıyla P hücrəmiz olmuş olacaq. Onurğa beyin oma şöbəsi zədələnməsi nəyə gətirib çıxara bilər? Omadan nə çıxır ona baxmalıyıq. Oma şöbədən parasimpatik sinirlər çıxır. Biz bilirik ki, onurğa beynin döşlən bel şöbələrindən simpatik sinirlər çıxır. Oma şöbəsindən isə parasimpatik sinir çıxır. Parasimpatik həmin o omadan çıxan parasimpatiklər sinirləndirir. Sinirlər göndərir hara? Yalnız çanak boşluğu orqanlarına. Biz buradan çanak boşluq orqanlarını seçməliyik. Mədə qaraciyər xeyir, burada hətta simpatik deyir. Bağırsaq sidik cinsiyyət ifrazı simpatik deyir, yanlışdır. Ürək ağciyər ümumiyyətlə çıxırıq, ürək ağciyər çıxırıq. Sidik ifrazat cinsiyyət parasimpatik tənzimi bəli. Məsələn, burada ifrazatda böyrəyə gələn parasimpatik deyərsə, orada biz baş beyin götürəcəyik. Amma çanaq boşluğunda olan sidik axarlarının müəyyən bir hissəsi ola bilər, sidik hissəsi ola bilər. Buranı biz götürürük oma şöbədən çıxan parasimpatiklər. Verilənlərdən hansı insanın uzun sol beyin funksiyasına bilavasitə aid deyil? Baxaq. Ürək fəaliyyəti uzun sol beynə aiddir. Ötürücü nəqliyyat aiddir. Həzm tənəffüs bura aiddir. Səmt yox, səmti bayaqda baxdıq, orta beyin idarə edir. Sonra insanın sinir toxuması hücrələrinin sayı S, nöron sayı N ilə işarə etsək, biz bayaqda baxdıq buna ki, deməli 11'e 1 düşürdüsə, o zaman nöron sayını tapmaq üçün ne edirdik? 11'i biz, daha doğrusu sinir toxuma hüceyrə sayını, burada məsələn deyək ki 77 verilib, məsələn deyək ki atıram 77 verilib, nöron sayını bilmirik. Nöron sayını tapmaq üçün ne edirik? Sinir toxuma sayı 77'ni 11'e bölməliyik. Ona göre alınır cevabımız B variantı. Digərində isə P hüceyrə sayını bizdən istəyir. P hüceyrə sayını tapmaq üçün, məsələn, deyək ki, 77 sinir toxuma hüceyrəmiz varsa, biz baxırıq 11 sinir toxumaya 10 P hüceyrə düşürsə, 77'ye x qədər P hüceyrə düşər. Buradan x'ımız nə olacaqdır? 77'ni ona vuracağıq, böləcəyik 11'e. Yəni sinir toxuma hüceyrəsini 11'e bölüb ona vururuq. Olacak Y variantı. Sonra insan sinir sisteminde sinir impulslarının bilavasitə ötürülməsi mümkündür. Baxaq, duyğu nöyrondan əzələlərə. Normalde sinir impuls ötürülməsi, yəni biz bilirik ki, refleks qövsü ardıcıllığı necədir? Reseptor N yazdım. Qoy bunu klaviaturayla yazdım. Bilirik ki, reseptor sahə. Buradan deməli hissi neyronun, elə hissi neyron yazın, hissi neyron, tam yazmayayım, ara neyron, sonra hərəki neyron, dilini çevir. Hərəki neyrondan bilirik ki, işçi orqan. İşçi orqanımız əzələ ola bilər, daxili orqanlar, vəzilər ola bilər. Aha, indi variantlarımıza baxaq. Bunu yaxına gətirək, variantlarımıza baxaq. Duyğu neyronundan əzələyə, duyğu neyronlarından, hissi neyronundan əzələyə, yəni işçi orqana bilavasitə əlaqə yoxdur. Ona görə A variantını biz çıxırıq.
Ara neyrondan əzələyə, ara neyrondan hərəki neyrona ötürülə bilər. Yenə əlaqə yoxdur bilaməsdə. Hərəki neyrondan ara neyrona bir ümumiyyətlə impulsu bir istiqamətdə ötürülür. Yəni geri qayıtma yoxdur. Ona görə bu da olmayacaq. Hərəki neyrondan duyğu neyronlarına, hərəki neyrondan geri qayıdıb duyğun hissi neyrona olmayacaq. Bu da olmaz. Duyğu neyrondan ara neyrona, bəli, duyğu neyron hissi neyrondur. Bu əlavə oxuları silim. Duyğu neyronu hissi neyrondur. Hissi neyrondan da ara neyrona ötürüldü. Cavabımız elə Y variantı. Refleks gözünə reseptordan sinir düyünlərinə dək olan hissə adlanır. Ara neyron dendriti, ara neyron mərkəzdə yerləşir. Bir deyil. Biz bunu refleks qövsü üzərində baxsaq, deməli reseptor sahədən sinir impulsunu qəbul edir hissi neyronun dendriti. O cisminə ötürür, o isə aksonuna ötürəcəkdir. Sonra ara neyron qəbul edir, ondan hərəki neyronun dendriti, cismi, ondan sonra ən sonda aksonuna ötürəcəkdir və ən son işçi orqanı, yəni əzələ və yaxud daxili orqanlara verilə bilir. Burada düyünə qədər olan düyün hissi neyronun cismi əmələ gətirir, onurğa beyin düyünlərini. Bura qədər reseptor sahədən hissi neyronun cisminə, yəni düyünə qədər olan hissə nədir? Hissi neyronun dendritidir. İndi cavablarda bunu axtaraq. Baxaq, ara neyron dendriti xeyir bu mərkəzdə oldu. Duyğu neyronun aksonu, duyğu neyron hissi neyronun aksonu deyil. Akson cisimdən sonrakıdır, düyündən sonraki hissə. Hərəki neyron burada yerləşmədi. Duyğu neyronun dendriti, bəli, bizim cavabımız D variantı.